Naxçıvan istiqamətində atəşin pozulması. Ondan xəbər verdi ki, bu məsələnin arxasında başqa mətləblər gizlənir. 20-25 il xidmət edib gəlib oturub kvartrant oturanlar var. Onların balaları xidmət eləmək istəyəcək. Salam hörmətli izləyicilər. Bu dəfəki qonağımız hərbi ekspert Tərlan Eyvazovdur. Tərlan bəylə ümumiyyətlə Azərbaycan əsgərinin ermənilərin əlinə keçməsi və onunla bağlı açılan cinayət işi ümumiyyətlə hazırda Qarabağda ümumiyyətlə və yaxud da ki ümumiyyətlə Ermənistan-Azərbaycan arasında böyük bir müharibənin olma ehtimalları ilə bağlı səsləndirilən fikirlər, iddialar, ehtimallar və Ermənistanın Katemiti ilə münasibətləri, Rusiya ilə, Rusiyanın buna tavrı və münasibəti necə olacaq və ümumi bu məsələləri müzakirə etməyə çalışacağıq. Xoş gördük Tərlan bəy. Salam, günaydın Səxavət bəy. Səni də hörmətli izləyicilərini də sadəcə az amma keyfiyyəti yüksək olan izləyicilərini salamlayıram. Təşəkkür edirəm Tərlan bəy. Tərlan bəy, demək dünənləri Azərbaycan Xarici İşlər Naziri ilə Ermənistan Xarici İşlər Nazirinin Münhendə bir görüşü təşkil olundu. Bu görüş ərəfəsində səhər saatlarında Azərbaycanlı bir əsgər ermənilərin əlinə keçdi. Terk kəndi istiqamətində bizimkilər ona Dıq kəndi deyir. Ermənilər ona Teq deyirlər. Deməli o kəndi istiqamətində ki, ermənilərin ilkin verdiyi məlumat buydu ki, güya iki əsgər olub, şərti sərhədə keçiblər ermənilər tərəfə, onlardan birini saxlayıblar, biri isə qaçıb. Baxın, məsələn, dəfələrlə oldu ki, xatırlayırıq, müharibədən sonraki dönəmdə hətta, məsələn, çobanlar oldu ki, keçdi Azərbaycan tərəfə, Azərbaycan tərəfi isə onu bir neçə saatdan sonra qaytardı, verdi. Hətta bəzi məsələlərdə hərbiçilər oldu ki, Azərbaycan tərəfi onları qaytardı, verdi. Amma ermənilər bundan təbii ki, mən şəxsi fikrimi deyirəm, bir alver predmeti kimi istifadə etməyə çalışacaqlar. Ümumiyyətlə, baxın, biz burada nəyi araşdıraq? İnsanlara bunun siyasi tərəflərini çox danışıblar, nə ola bilər, nə ola bilməz. Amma biz birinci nəyin üstünə gedək? Biz dünənlərdə bu məsələni sizlə müzakirə elədik. Bu məsələ, problemlər hardadır? Təbii ki, indi Azərbaycan tərəfi iddia elədi ki, bu hava şəraiti ilə əlaqədar olub. Yəni, biz bunu təkcə hava şəraiti ilə yox, ümumiyyətlə, izləyicilərə aydın olsun deyə, bu məsələni bir detallı şəkildə istədim ki, sizin də çox ciddi təcrübəniz olub, müharibələr görmüşsünüz və biz bilirik ki, hərbi qanunlar hamısı qanla yazılmış qanunlardır. Niyə görə? Çünki hər kəs müəyyən bir qan tökülür və yaxud da ki, hansısa bir ciddi hadisə baş verib ki, bir qaydalar çıxıb ortalığa. Bütün bunları dedim, bizə düzdür, mənim sualım çox uzun oldu, amma bunu biz detallı şəkildə izah etməyinizi istəyirəm. Təşəkkür Səxavət bəy, mənim də elə səbr edib səni dinləməyim, yəqin ki, bizim daimi tamaşaçılarımızı təəccübləndirəcək, çünki adətən mən də səbirsizəm, uzun sualında yarım çəkəm, amma tənqid elədilər, ona görə də mən diqqətlə səni dinləyirəm. Təşəkkür xoş sözlərə, yəncə mən belə deyərdim ki, birinci Qarabağ savaşının iştirakçısı və ondan əvvəl Ərxanistan və son dövrlərdə də yalnız orada biz qonaq qismində olmuşuq, amma mən dünən bizim hörmətli həmkarımız Elmar bəyi dinlədim ARB televiziyasında. Doğrudan da gözəl izah elədi. Ona görə ki, adam orada bir avasa xidmət edib bu cür situasiyalarla üzləşib. Yəni, çox yüksək səviyyədə, polkovnik vəzifəsində və s. Bu, doğru buyurdun, qeyd elədin özündə sualın içində hər tərəfini. Yəni, bu olan işlərdir. Yəni, 30 il ərzində, özdə ki, ən əsası da müharibədən sonraki dövrlərdə belə hadisələr dəfələrlə istər qarşı tərəfindən, istər bizim tərəfimizdən olub və orada sıradan olan komutanlar arasında məsələ çözülüb həllini tapıb. Bu vəziyyəyə gəlib çıxıb. Birinci, bu məsələnin şişdirməsini ondan götürək ki, məlum həmin istiqamətdə bildiyin kimi müharibədən sonraki bizim pozisiyalara ki, onlar hücum elədilər, bizim 3 nəfərimizi orada komutanlar hansı ki, dinc danışıq üçün gedirlər, onları atəşə tutdular. Qətl etdilər, şəhid elədilər və ondan sonra təbii ki, cavablarını aldılar və orada onlara yaxşı qulaq vurması verilib. Bu yanğı erməni olaraq onlarda elə əvvəldən var. İkinci əsas məqam ondan ibarətdir ki, ötən ilin sentyabr ərzində baş verən bir günlük həmin o məlum antiterror əməliyyatından sonra, Azərbaycan tərəfinin uğurlu əməliyyatından sonraki dövr ərzində ta bu sərhəddəki atışmaya qədər demək olar ki, hər şey sakit idi. Amma bu atışmadan sonra, yəni konkret olaraq erməni tərəfdə, onun kimliyindən asılı olmayaraq, ona ictimai təşkilatın nümayəndəsi demək olar, özəl hərbi şirkətində nümayəndəsi demək olar, onların özü şirkətində qarşı tərəfdən, faktik olaraq Ermənistan tərəfinin qanuni silahlı qüvvələrinə daxil olan hərbiçi tərəfindən bizim əsgər
ölümünə deməli atəş açıldı, amma çox xoşbəxtlikdən güllə bir qədər yan keçsə, ağır yaralansa da bizim hərbiçimiz hələ sağ qaldı. Və ondan sonra təbii ki, sərhədçilər bir müddət sub kəşfiyyat apardıqdan sonra təbii ki, yuxarı ilə məsləhətləşdikdən sonra onların layiqincə cavabını verdilər. Amma ondan sonra baş verən nər? Təbii ki, ilk dəfə olaraq biz bunu qeyd elədik ki, sənə də mən müsahibəmə, digər televiziyalar müsahibəmə qeyd elədim ki, ilk dəfə olaraq Ermənistan tərəfi özünün bu işdə suçlu olduğunu demək olar ki, boynuna aldı, araşdırma apardı, içində general olmaqla bir çox iri, ranglı, hərbiçi, rəisi işindən çıxardı. Yəni, araşdırma başlanıldı və buna da izahat gətirildi. Və biz öz tərəfimizdən düşündük ki, təbii ki, onlar da narazılığı bildirdilər, Macron da buna narazılığı bildirir ki, yəni o işin qabağında yerə bu qədər 4 nəfər onlardan ölü, bir nəfər də yaralı olmayıydı. Təbii. Ancaq bundan sonra biz düşündük ki, belə hadisələrin ardı kəsiləcək, yenidən sülh hakim olacaq. Və ona görə də hətta biz o fikrə düşdük ki, bununla revanşist qüvvələr, Paşinyanın əleyhinə olan qüvvələr, onlar qərbdən də ola bilər, Rusiyadan da ola bilər, hələ bir fikir söylədi. Amma bu hadisələrdən sonra deməli Daşkəsən istiqamətində, Laçın istiqamətində, bundan sonra da hətta Naxçıvan istiqamətində atəşin pozulması. Bu ondan xəbər verdi ki, bu məsələnin arxasında başqa mətləblər gizlənir. Və Azərbaycan tərəfinin Müdafiə Nazirliyinin isə məsələyə adekvat münasibət göstərməməsi, təmkin göstərməsi, səbir seyrətdirməsi ondan xəbər verir ki, Azərbaycan tərəfinin münaqişənin qızışmasında onun böyüməsində marağı yoxdur. Nəyə görə? Ona görə ki, son vaxtlarda istər xarici, istər daxili, istər region və s. okean o tayından, bu tayından, nə bilim, Qərb Avropadan, Şərq Avropadan, bütün yalnız camiyanın bu hər bir şeylə məşğul olan yazarlar, ondan sonra ekspertlərin fikri budur ki, Azərbaycan və Ermənistan arasında tezlikdən yeni müharibə başlayacaq. Və bu müharibədə təbii ki, Azərbaycan başlayacaq. Ona görə başlayacaq ki, orada onun 8 kəndi qalıb. Anklavlar hansı ki, razılığı əsasında verilməlidir, verilməyib. Bir də Zəngəzur məsələsi, dəhlizin açılması mütləq şəkildə Paşinyan tərəfindən yerinə yetirilmədiyinə görə Azərbaycan tərəfi hərbi əməliyyatlara başlamaq əzmindədir. Amma bu baş verənlər Azərbaycan tərəfinin bir daha da onda israrını göstərdi ki, Azərbaycan tərəfi müharibə etməkdə maraqlı deyil. Belə götürəndə Ermənistan tərəfi də bu müharibədə maraqlı olmalıdır deyil. Çünki Ermənistan xalqının, respublikasının özü də, iqtidarı da, ordusu da bu məsələdən yorulub, usanıb və bugün o halda deyil ki, o müharibəni istəsin. Ancaq nə baş verir onda? Baxın, nə kimdir bunları eləyən, iki tərəfi istəmirsin? Mən bunun cavabını Azərbaycan prezidentinin prezident seçildikdən sonra iş səfər etdiyi Türkiyə qardaş Türkiyə Cumhuriyyətində onun rəhbəri ilə olan görüşündə o bütün məsələləri seyr etdikdən, bəzi məsələləri oxumaq, bəzi məsələləri oxumadıq, müəyyən yerlərdən informasiyalar aldıqdan sonra belə nə qərara, nəticəyə gəlmək olur ki, bu məsələdə Türkiyə rəhbərinin qərarı yetişdirildi ki, müharibə olmamalı. Qətiyyən və orada Sayın Erdoğanın bir fikri var ki, tərəflərə hər iki tərəfi öz deməli, məqsədiniz üçün zəhərləməyin. Müharibəni alovlandırmayın. Və təbii ki, bizim görmədiyimiz şəkildə də təbii ki, öz həmkarına da bildirməsi ki, biz bu müharibənin əleyhinə. Çünki əgər vətən savaşında Türkiyə bir məllə olaraq, nəinki prezident, ümumiyyətlə bütün rəhbərliyi, parlamenti, deputatı bir deməli, mərkəzdən çıxış eləyə bildirmişlər ki, biz Azərbaycanın yanındayız. Amma indi bu məsələ tamamilə başqa məsələdir. Məsələ bizim bəzi işbazların, divan ekspertlərinin dediyi kimi deyil. Çünki bu Ermənistanın bugün BMT-də tanınmış ərazisidir. Zəngəzurun zorla açılmasını prezident də lap sonraki çıxışlarında bildirib ki, bu mümkün deyil. Biz ora ancaq danışıqlar yolu ilə, ondan sonra avtomobillər karvanı ilə getməliyik. Digər bir məqam var Səxavət bəy. Tutalım ki, elə bu divan ekspertlərinin dediyi kimi bu məsələ deməli, baş verir və Azərbaycan zor gücünə bu Zəngəzur dəhlizini açır, Naxçıvana yol edir. Gəlin düşünək. Təbii ki, bu Ermənistanın ərazisi tanış əlaməsi olduğu üçün Ermənistanın da haqqı var ki, öz tərəfdarlarının, nə bilim, müttəfiqlərinin arxasında duranların köməyi ilə Azərbaycanın üzərinə hücumlar təşkil eləsin və orada daima bir qaynama yaratsın. Bax, bu şəraitdə orada hansısa bir dəmir yolunu, hansısa bir daşı daş üstünə qoymaq mümkündür. Orada bir şosey yolu, dəmir yolu çəkmək mümkündür. Ümumiyyətlə bu mümkün deyil.
Biz nə vaxt Qarabağda başladık? Biz hətta hər şey azad edilənden sonra orada illərləndir ki, bizim mina təmizləyənlərimiz təmizləyir ki, orada olan o hərbi məmulatları təmizləyir. Burada bir hərçi orada erməni yoxdur ki, güllatan yoxdur ki bizə. Yəni bunu öz başına bu cür danışmaqla belə məsələlərdə biraz diqqətli olmaq lazım. Ona görə də, əzizim, bütün bu məsələlər sülh yolundan çözülməlidir. Digər bir məqam, onda da sual oluna bilər ki, nədən Paşinyan hakimiyyəti buna getmir? Onun bir neçə səbəbləri var. Onun əsas səbəbi ondan ibarət ki, deyir o yer mənimdirsə və mən burada dövlətəmsə, hökumətəmsə, onda buyurun açar ancaq məzəratı mən eləyəcəm. Bu isə deyir ki, yox, mən sənin sərhədlərinə nəzarət edirəmsə, burada da mən eləyəcəm. Azərbaycan tərəfinin də fikrində haqqı var ki, yəni tutalım ki, belə şeylər olur, elə bu Kaliningrad vilayəti ilə tutalım, hər hansı bir yerlə dövlətin nəzarət etməli bütün əlaqəsi başqa bir dövlət, üçüncü dövlətin ərazisindən keçirsə, orada daha yüngül olur. Deyəcək ki, bizim deməli qatarlar gedərkən Rusiyaya müəyyən mənada keçirdi Ukrayna ərazisindən, orada da çox yüngül yoxlama, müzal yoxlama keçib gedirdilər. Amma burada isə o dediyimiz kimi cəmsi 46 kilometr məsafədə o doyulan yoxlamalar olsa, bura başında da yoxlama, o başında da yoxlama biraz qəliz olur. Buna görə də Azərbaycan tərəfi bildirir ki, bunu biraz yüngül şəkildə eləmək lazımdır. Hər tərəfin özünün öz deməli iddiaları irəli sürməsi nəticəsində, həmçinin xaricdən olan ora necə deyirlər o maneələr nəticəsində hər kəsdən öz mövqeyindən çıxır, istər İran olsun, istər Fransa və s. Bu məsələ hələ ki öz həllini tapmıyor. Amma bu məsələ heç də Ermənistanla Azərbaycan arasında müharibənin olacağına işarə deyil. Ancaq digər bir səbəb. Nədən bunu istəyirlər? Bunu təbii ki, istəyən Fransadır, artıq onu silahlandırmaqda maraqlıdır. Bunu istəyən tərəf İrandır. Çünki bu olacağı təqdirdə və Ermənistana da bunlar bacardığı yardımı edəcəklər ki, Ermənistan heç olmasa, indi lokal da olsa bu münaqişədə qələbə qazansın. Hansısa bir irəliləyiş eləsin ki, ondan sonra bu iqtidar da onunla maraqlıdır ki, öz nüfuzunu bərpa eləsin və gələcəkdə digər məsələlər üçün bütün xalqı qarşısında, ondan sonra onu dəstəkləyənlər qarşısında bir imkan qazansın ki, görürsünüz, mən elə də gücdən düşməmişəm və bu məsələdə mən özümü müdafiə eləmək qabiliyyətindəyim. Yəni, bütün bu vaxta qədər olan, təbii ki, onu məğlubiyyət deməzdim, o mənada məğlubiyyət ki, sən başqa bir ölkənin ərazisini işğal eləmişsin, oradan sənə vurub çıxardıblar. Bu da təbiidir, belə də olmalıydı. Amma onlar özləri üçün bunu məğlubiyyət sayırlar və bu məğlubiyyətdən həmin ölkələrin vasitəsini qurtulmaq üçün bax, bunu özlərinə bir şans bilirlər. Və göründüyü kimi bu atəşin pozulması və indi ki, adi bir, texniki bir məsələdə əskərin azıb o tərəfə keçməyiz. İndi o bizim daxilimizdə olan müəyyən deməli, nizamnamələrin, ondan sonra onlara verilmiş təlimatların pozulmasıdır. Bu öz yerində, bu başqa məsələdir. Əgər istəsən, onu da müzakirə edə bilərik. Amma bu məsələdə deməli belə ki, həmin əskərə nəinki cinayətçi qaldırma, dərhal yerində bunu araşdırıb, onu yenidən öz hərbi hissəsinə təhvil vermək vacib idi və bu belə də olacaq. Ancaq bunu Albert hikmətinə çevrilməsi, şişdirilməsi, üfüldülməsi ondan görür ki, Ermənistan tərəfi doğrudan da münaqişənin alovlanmasında maraqlıdır. Bu münaqişənin alovlanmasında həmçinin Fransa da maraqlıdır. Bu münaqişənin alovlanmasında buradan keçən yolda ondan sonra Azərbaycanın satdığı, xaricə satdığı neftdən pay olmayanlar, ondan ehtiyacı olmayanların hamısı marağındadır ki, olmasın bu. Çünki əgər belə olacağı təqdirdə, elə o gün mən səndə də müzakirə elədim, bizi tərəfdən haradasa biraz, haradasa emosional görünə bilər, haradasa bu adam ağıldan kəm görünə bilər. Amma onların dilinlə bildirilir ki, bunun, bu münaqişədə biz heç kəsin o neft borularına da belə baxmayacaq, nəqliyyat vasitələrinə, onların hamısını bombalayacaq, dağıdacaq. Əgər görsək ki, Ermənistan deməli məğlub olur, biz hətta atom elektrik stansiyasını belə dağıdır. Yəni, belə bir çağırışlar da edilir. Ona görə də düşünürəm ki, bu məsələnin əsas kökü yenə də dünən prezidentin deməli həmin o Almanya nümayəndələri ilə görüşündə bildirdiyi kimi əsasən Fransanın üstündə. İndi gəlirik burada Rusiyanın nə qədər maraqlı olub-olmamasına. Təbii ki, Rusiya qıraqdan hələ ki, bu məsələlərə olduqca seyirci münasibət bildirir, sakit münasibət göstərir. Halbuki, əgər mən belə başa düşürəm ki, Rusiya istəsəydi, digər diplomatik vasitələrlə o Zəngəzir yolunun açılmasına çoxdan nail ola bilərdi. Ancaq bugün seyircilər də, bütün bunu araşdıran obyektiv ekspertlər də bildirirlər ki, o Zəngəzur dəhlizinin açılıb-açılmayacağı Rusiyasının elə bir də əhəmiyyəti yoxdur. Və doğrudan da belədir və biz bunu səninlə də davərlərlə danışmışız.
Bu Zəngəzur dəhlizinin açılması bilavasitə böyük Türk qurşağının Türkiyədən tutulmuş Azərbaycandan keçən, Naxçıvan Azərbaycandan keçərək Xəzər üzərindən bizim Mərkəzi Asiya Türk Respublikalarından olan bir əlaqədir. Təbii ki, Rusiyanın buna elə bir maneçiliyi, elə bir etirazı yoxdur. Amma Fransanın bura etirazı var. Amma buna İranın çox böyük etirazı var. Təbii ki, yeri gələndə bundan müəyyən qədər daşınmaların ora yönələcəyi təqdirdə Gürcistanın da müəyyən qədər narazılığı var uza bildirməsə də. Bu əsas məsələ buradadır. Yəni, Rusiya onun açılmasından da narazılığı yoxdur. Yəni, onun açılmaması da onun üçün elə bir problem deyil və ona görə də özünü haradasa ödə atıb, haradasa kimlərsənsə qarşı durumu yaratmaq istəmir. Bu birinci növbədə Türkiyə lazımdır, bu bizə lazımdır. Və bu, təbii ki, bizim üzərimizdən keçən Türk qurşağına, böyük Türk dövlətlərinin ittifaqına çox lazım olan bir proyektdir. Və mən düşünürəm ki, bu proyektdə gecikməli olsa da bu proyekt mütləq şəkildə işə düşməlidir. Yəni, bunun alternativi yox. Tarlan Bey, deməli, özümüz də dediniz, bu məsələyə də yenə əlavə münasibət bildirərik. Nəyi deyirəm? Məsələn, Azərbaycanda artıq bir çoxları danışmağa və yazmağa başlayıblar ki, yəni əslində mən haqlı da hesab eləyirəm onları. Məsələn, onlar bildirirlər ki, o əsgərin ora keçməsinin, əsgərlər ümumiyyətlə o tip yerlərdə, o tip təhlükəli ərazilərdə əsgərlərdənsə daha çox müddətdən artıq xidmət edənlər, yəni maxələrin orada olması və yaxud da ki, ora göndərilməsi daha vacibdir və ordunun ümumiyyətlə məlum quru qoşunları, komandanlığı yarandı qısa müddət idi və bu məsələdə siz də dəfələrlə bildirmişsiniz ki, kifayət qədər problemlər var idi. Ümumiyyətlə, boşluqların olduğu da açıq şəkildə hiss olunur. Yəni, biz bu məsələni bəzən elə bilirlər ki, bu məsələ örtbasdır və yaxud da ki, gizlənəcək bir məsələ deyil. Yəni, bu məsələ ilə bağlı fikirlər səsləndirmək lazımdır. Yəni, bax, bu məsələlərə də münasibətimizi bildirmək istəyirəm ki, məsələn, ora maxilərin yerləşdirilməsi, ştatlar var, hərbiçilər var ki, ordudan getmək istəyirlər. Bax, bu tip problemlər də çoxdur. Bax, elə bunlara da elə ümumi bir cavab verməyinizi istəyərdim. Çox yaxşı, olduqca yerində deyilmiş bir sualdır. Və təbii ki, ilk əvvəl orada o həmin hərbiçimiz əsir götürülərkən, yəni o Ermənistan tərəfindən təsadüfən keçərkən, mən maraqlandım ki, bu çağırışçıdır, yoxsa müddətdən artıq xidmət edəndir. Bildirdilər ki, yox, cəmsi 3 aydır, 3 aydan bir qədər artıq müddətdir xidmət edir. Və mən buna mətəl qaldım, həqiqətən. Bu düzdür, mənə müəyyən qədər abonentlik eləyə bilərlər ki, 3 ay hazırlıq keçirlər, ondan sonra, bu indi hansı dövrdə yaşayırız? O dövr idi və doğrudan da bizim vəziyyətimiz çətin idi. Bizə çox böyük ştat saxlamaq lazım idi. Böyük bizim nəinki Ermənistanla sərhəddə bütün Qalı Qarabağın perimetri ilə bizim cəbhə xəttimiz var. İndi bunlar hamısı yerdən qalxıb, yəni içəridəkilər artıq gediblər öz hərbi hissələrinə və orada mütləq şəkildə müddətdən artıq xidmət edənlərin gizirləsin olması vacib. Amma buna deməli dəxli olan, buna aidiyyəti olan cənabların bir bəlası var, bu da pul bəlasıdır. Yəni nə edim, nə etməyim, mən pul xərcləyim. Əzizlərim, bunu mən deməmişəm. Bunu hamınız da gözəl bilirsiniz. Bunu hər halda dünya müharibəsində, tarixində, ümumiyyətlə cahan tarixində böyük iz qoymuş sərkərdə Napoleon deyib ki, ordunun olması üçün, yüksək səviyyəli ordunun döyüşünün üç şey lazım. Pul, pul, pul. Siz də bu pulu vermək istəmirsiniz. Müharibə qutarmaz o Kəlbəcərin kəlləsində ya bilim, palatka olmayan qazmalarda yaşayan adamların pulunu kəsirsiniz. İndi də burada aparıb 18-19 yaşında uşaqları qoyursunuz. Mən demirəm onlar əsker aparmayın, aparaq. Amma onların kazarmaları var deyə gəliyə qoy, təlimlərlə məşğul olsunlar. O qabaq hissələrdə, indi mən deyə bilmərəm həmin hissələrdə 2 qat, 3 qat verilir, 3 qat yoxdur onsuz da. 2 qat verilməsindən də məlumatım yoxdur, ona görə demək istəmirəm. Amma mən bilirəm ki, böyük əksərindədir, bu 2 qat da ləğv olunub. Yəni orta hesabla belə götürsən, baş leytenant kapitan 1000-1200 manat arası pul alır. Bu həmin kapitan gələr burada, çıxar orada, əgər doğrudan da onun vaxtı çatıbsa, raportunu yazar, gələr bir taksi götürər, arəndə günə həmin pulundan 2 qatını çıxara bilər, yəni ay ərzində. Rahat da olar. O hansı məsuliyyət daşıyır? O hansı düşmənlə üzlədir? Siz bunun fərqində deyilsiniz. Çünki siz bilmirsiniz. Bunu nə Maliyyə Naziri biləndir, nə Sahil Babayev biləndir, nə o bir şey, heç kim bunlar olmayıb bıraxı, bunların xəbəri yoxdur bu işlər. Aydın deyil. Ona görə də adamın qəlbi ağrıyır belə şeydir və belə şeylər bizi silkələməlidir. Və mən əminəm ki, mən tərifləmək üçün demirəm, hamımızın sevimlisidir Hikmət Paşa, ora gələndən bu məsələlərlə məşğuldir, o raportları araşdırmaqla məşğuldir. Bu adam öz işlərini qoyub bir kənarda, ancaq bunların içində qalır.
Çünki getən rəhbərlikdən o qədər buna mənfi miras qalıb ki. Bunların hamısını araşdırmaq lazımdır, üzüm boşmaq lazımdır. Və biz elə baxaq görək oradakı ştatların hansı səviyyəsi dolub. Zabit ştatının, gizli ştatının, əsker ştatının nə qədəri dolub. Və biz baxaq görək ki, biz bu ştatları böyüdürük və çağırış olunur Ali Baş Komandan tərəfindən ki, belə hərbi hissələr yaratmalıyıq və doğrudan da belədir. Bu əvvəl birinci sualına cavab verdim ki, bizə hansı dərəcədə, niyə üçün sınaq istəyirlər və niyə görə sıxa bilmirlər? Mən demirəm ki, biz İrana da bu dəqiqə qalib gələ bilərik. Xeyr, amma biz özümüzün müdafiəmizi təşkil edə bilərik. Və vaxt qazanandan sonra bizim müttəfiqlərimiz də adımı izləyə etə bilər, dünya ictimaiyyətə buna baxa bilər. Amma bu olmayan təqdirdə bir gün içində adamın dövləti işğal oluna bilər. Məsələ bundan gedir. Amma siz buna barmaq arası baxırsınız və düşünürsünüz ki, artıq seçki də keçdi. Bundan sonra nə istəyirik? Elə deyil ya ki. Sizə nə qədər biz deyək ki, uşaqların sayı son 7 ildən nə qədər azalıb? Azərbaycan xalqının sayı azalıb. Pensionerlər, dünənləri mən bilirdim hara getmişəm, bir qohumum rəhmətə getmişdi. Həmin o şəxslərdən, məndən 2 yaş böyüdü. Bu bədbaxtın ürəyində və ciyərində də problem var. Ləğv elədilər, aydın deyil, indi bu adam yaşamadı, bir neçə ay pensiya aldı, üvəsiz adam yaşamadı, rəhmətə getdi. Ondan elə bir 3 nəfəri bilirəm, neçə adam yaşamayıb. Öz səhətində olan problemləri qoyuram, elə bir tərəfə nə qədər ömrüm. Bunlara hər şey elə belə gəlir. Əgər bu olmasa, bu babadır, nənədir, bu verir nəvələrinə, ailəsinə. Bunun atası bədbaxt iş tapa bilmir, hamı üz tutub xaricə. Və çoxu Rusiya gedir. İndi Rusiya da bağlanıb, Ukrayna da bağlanıb. Üz tutub hələ bir dənə sənət düzəldir, bir təhər üz tutur gedir. Bizim qərbi şərqi Avropa ölkələrinə, nə bilim, Çexiya, Polşiya, Slovakiya. Onların görmədiyi işləri məcbur olub görürlər ki, ailələrinə heç olmasa 5-600 manat ayda pul göndərsinlər. Siz bunlarla nə vaxt məşğul olacaqsınız? Bunlar olmasa bu hamısına bir-birinə bağlı olan problemlərdir. O uşaq da orada xidmət eləyə bilməyəcək. Ondan sonra öncül cəbhədə həmin maxillər də getmək istəməyəcək. Məsələ bundan gedir. Bunun ciddi yanaşmaq lazım. Bunlar hər şey elə bilirlər. Yaxşı, mən dedim. Nə bilim, sən dedin, qulaq asılmadı, yaxud səni cəzalandırdılar, mənim rəyim parçalandı. Bununla nə olmur? Bu məsələlər həllini tapmalı da, qardaş, belə yaramaz axı, bu cür olmaz axı. Budur söhbət. Hər şey maliyyənin başındadır, o maliyyəni də vermək istəmirlər. Oturublar üstündə ki, yox, bu olmaz, olmaz, onda heç xidmət də olmayacaq. Sən bu vətəndir, bəli, başa düşürək, bu vətəni getdilər, azad elədilər. 100 dəfə onlara əhsən, eşq olsun. İndi bəs bu insan yaşamalıdır. Özündən sonra gələcək üçün bir ənənə qoymalıdır. Onun da evladı getsin, necə Rusiyada, Ukraynada olan kimi generalın balası gedir, general olur, zabitin balası. Bunlar baxacaq, atasına gedib xidmət eləmək istəyəcək. 20-25 il xidmət eləyib, gəlib oturub, kvartran toturanlar var. Onların balaları xidmət eləmək istəyəcək. Bunu eləmək lazımdır. Bu məsələlər, yəni, siz, mən görə nəyəsə, yeni bir şeydir. Yeni bir şey demirəm axıqdan. Bunlar hamısı həll olunmalı məsələlər, qarış həll edin də, bəs siz bunu nə vaxt həll edəcəksiniz? Bizim maliyyə vəziyyətimiz də elə pis vəziyyətdə deyil ya biz. Hansını deyirsən, yox, bu məsələ qalır, o məsələ qalır. Olmayacaq, mümkün deyil. Niyə görə bugün Azərbaycanda çox böyük geniş füsat alır, yolların çəkilməsi, tikinti çox gözəl, əla. Ona görə ki, ora kapital qoyulur. Kapital qoyulmayan şeydən heç bir şey gözləmək olmaz. Nə təhsilindən, nə ordusundan, nə digər məsələsindən. Elə boş əllə, uğurlu ilə heç bir şey bugünkü dünyada həll olunan deyil. Amma mən məsələyə bu cür yanaşıram. Tərlan bəy, bu əlavə sualım olacaq bu mövzuda, amma niyə görə, dedim, bir qarışıqlıq olmasın. Bir dənə fərqli yenidən regionla bağlı bir sual verib, sonra əlavə bir sualım olacaq sizə. Bu regionda çox maraqlı hadisələr baş verir. Məsələn, bu Paşinyanın ki, sözün əsr mənəsində şifahi xalq ədəbiyyatıdır. Yəni, bu adam hər şeyi deyir, amma şifahi deyir. Məsələn, bu günləri baxıran Qazaxıstan rəsmi olaraq bildirdi ki, valla Paşinyan deyir ki, biz dondurmuşuq, amma rəsmi sənət yoxdur ortalıqda. Rusiya da deyir ki, heç bir rəsmi sənət yoxdur ortalıqda. Və Azərbaycana deyir, ərazi bütövlüyünü tanıyıram, heç bir sənədə qol çəkmir. Yəni, şifahidir yəni hər şey bunda. Və KTMT-dən çıxmaq məsələsi var, bir. İkincisi, Fransanın ümumiyyətlə Ermənistanda hərbi baza qurmaq məsələsi var. İki, üç təzəlikcə çıxdı. Amerikanın Ermənistanda hərbi hava bazası, aviasiya, yəni bazası qurmaq ehtimalı var. Üç və dördüncü, Rusiyada belə bir fikir ortalığa atıldı. Nə qədər indi genişlənəcək, inkişaf eləyəcək bu fikir bilmirəm. Amma hər halda bu fikir ortaya atıldı ki, elə ruslar, Gorusda, yəni o Gorus rayonu ərazisindəki həmən o ərazini ilhaq eləyəcəklər
Yani ben olabilsin təəccüblü gələcək sizə bu fikirdir. Yani son dövrlər yani Rusya ekspertlər bu fikri səsləndirdilər. Elə ilhaq eləyəcəklər, elə o ərazidə də o ərazi qalacaq və oradan Zəngəzurdan da nə bilim keçəcəklər falan belə bir fikir atıblar ortalığa. 4 dənə fikir səsləndirdim sizə və bunun hamısı da Ermənistana aid olsa da həm də bizim regiona və Azərbaycana da təsir eləyəcək fikirlərdə əslində qalsa. Buyurun bunlara da cavab istəyirəm. Gəl Səhavət bəy belə götürək də. Bilirsiniz bunu deyirlər. Onu deyən bir çox adamların ümumiyyətlə mən məsləhət görərdim ki, götür bir xəritəyə baxsınlar və Ermənistan ərazisinin nə boyda olduğunu və nədən ibarət olduğuna bir baxsınlar. Ermənistan ərazisi təxminən Azərbaycan ərazisindən 3 dəfə kiçikdir. Evet. Azərbaycan Cənubi Qafqazda ən böyük əraziyə malikdir və Ermənistan ərazisində Sovet dövründə bir dənə də olsun hərbi aerodrom olmuyor. 3 dənə olub Gürcüstanda və 5 dənə də olub Azərbaycanda. Evet. Və biz də onların təbii ki, o vaxtda da yararlanmışıq, yararlanmaqda davam edirik. Yəni, digər bir tərəfdənsə, hətta bir balaca düzəngah falan olsa belə, Ermənistan ərazisi bilirsən də dağlıqdır, hətta orada o Spitakda olan, deməli, həmin o zəlzələ nəticəsində də bizim uçağımız da gedir. Nəysə də bunun söhbəti. Yəni bu məsələlərin orada belə hərbi bazalar, amma hərbi baza dedikdə bu 5 nəfər, 10 nəfər də ola bilir. Müəyyən bir məntəqə də ola bilir. Tutalım Əfqanistana, Azərbaycan üzərindən Amerikanın yükləri daşınırdı və onlar da bizim qalada, hərbi aerodromda xidmət olunurdu. O demək deyil ki, bu Amerikanın bazasıdır. Buna heç kəs də etiraz eləmir. Çünki Amerikanın bazası olsaydı artıq İran boyunuzu çıxardardı da üstümüzə. Eləcə də Rusiya. Bu sadə olan məcburiyyət qarşısı. O Orta Asiyada da var. Hətta Rusiyanın bəzi məsələlərdə olan yardımı vardı. Bu təbiidir, qarşılıqlı yardımdır. Amma belə ola bilər. Qaldın ki, Fransanın gəlib hardasa bir baza qurulacağına bu da mənə gülməli gəlir. Çünki Fransanın 100 illərdən bəri Afrikada, Asiyanı demirəm hələ, özünün bildiyin kimi çox böyük bazaları var idi, hərbi qüvvəsi var idi və bu yaxında onu oradan çıxartmağa məcbur oldu. Çünki Fransanın apardığı siyasət və sonuncu Fransa prezidentinin apardığı siyasət doğrudan da Fransa adlı bir dövlət üçün, hegemon bir dövlət üçün, çox məşhur bir dövlət üçün çox böyük baş aşağılıq gətirir, biabırçılıq gətirir. Siz təsəvvür edin ki, orada Şimali Afrika ölkələrindən olan Burkina Faso'da bunlar olə bir vəziyyətə çatıblar. Çünki Fransa birlikdə 100 illərdən bəri orada legionerlər gedirdilər, böyük deməli hərbi hissələr vuruşmaq, neçə yüz minlərlə orada insan ölürdü, Fransa əsgər olurdu. Bir-birinin bəhsinə də Avropa ilə əsasən İngiltərə ilə üz-üzə gəldiklərinə görə, konkurensiyada olduğuna görə. Burkina Faso'da bizim qonşu Gürcüstanın silahlı qüvvələrinin xüsusi təyinatları xidməti edir ki, Fransa əskərlərini həm qıymırdılar, həm də onların adına arxayın da dövdülər ki, doğrudan da gedib hansısa bir tapşırığı yerinə yetirir. Onları həmin o Prigojin dediyimizdə avtoritetin o, nədir, Wagnerçiləri vurdu çıxartdı orada. Onlar nə ilə gəlir burada baza düzəldi, gəlib düzəlsin də, baza düzəldi, bu yenəcək. Sadəcə olaraq, mən belə düşünürüm ki, Fransa növbəti dəfə Ermənistanı güdaza verməyin, öz maraqlarını həyata keçirməsi. Bu artıq aid olan bir məsələdir, ortadadır bu məsələ. Və bunun da təbii ki, əziyyətini biz çəkirik. Bunu deyir, durum deyimində qabaqçı dövr deyil ki, 15-ci ildə kimi onu şişdirsinlər, aldatsınlar cəmatın başını. Hər şey göz qabağında baş verir. Yəqin ki, bunu da Ermənistanda da başa düşənlər az deyil. Və təbii ki, burada Rusiyanın da öz maraqları var. Qaldı ki, Rusiyanın nəyisə işğal edib eləməməsi, Rusiya faktiki olaraq orada bir qüvvə kimi var. Bazıdan başqa onun bir qadası var Ermənistanla bir yerdə. Oranın da rəhbərliyində olanlar da mən düşünürəm ki, Rusiya yönümlü olan zabitlərdir. Ümumən Ermənistanın tam şəkildə Rusiyadan üz döndürəcəyi, onun əlindən çıxacağı, NATO üzv olacağı bu boş qulyadan başqa bir şey deyil. Amma qaldın ki, həmin o KTMT-nin üzvlüyü məsələsində də çox doğru buyururlar. Sən də düz deyirsən ki, rəsmi bir sənəd gələr, o rəsmi sənəd əsasında nəsə müzakirə olunur. Sən heç bir rəsmi sənəd eləməmsən, Azərbaycanda tanıyırsan. Mən sən sabah aşırdılar, sən konstitusiyaya görə parlamentdə başqasını seçdilər. Başqa deyir ki, hansısa bir sənəd imzalanıb, bu boş bəyanat, o boş bəyanatdan nə qədər. Sənin konstitusiyan var. Sənin indi xatırlamıram, neçə dənə aktların var, qanunverici aktlar var ki, orada həm Azərbaycana qarşı, həm də Türkiyə qarşı ərazi, sən onlardan əl çəkmirsən, əl çəkməmsən axı. Əl çəkməmsənsə, onda hansı söhbətdən danışmaq olar burada. Bu gün mən düşünürəm ki, bunlar hamısı
öz qaydasında, öz yolunda gedən məsələlərdir. Mütləq şəkildə hər bir deməli, fikir sənəddə öz əksini tapmalıdır, müqavilədə öz əksini tapmalıdır və hamında da bu təsdiqini tapmalıdır ki, belə bir sənəd var ortada, ona da uyğun hərəkət olunmalıdır. Yəni, boş bəyanatları bir gün birin, sabah başqasını vermək olar. Sözümüzə qüvvət olaraq bir fikir səsləndirmək istəyirəm. Demək, izləyicilər bilsinlər. Məsəl üçün, adi götürək Azərbaycan, siz dediniz ki, Azərbaycanın ərazisi Cənubi Qafqazdan böyük ərazidir Azərbaycanın ərazisi. Məsəl üçün, Azərbaycanın biz bilirik, 5 yəni, aeroportu var, yəni söhbət hərbidən gedir. Və o, məsəl üçün, var idi o vaxt. Var idi, hə. İndi məsəl üçün Azərbaycanlı hərbi təyyarələri, döyüş təyyarələri təlim keçirmək üçün Azərbaycan ərazisi o qədər kiçikdir ki və Azərbaycan bu sirr deyil yəni bunu İrandan hava məkanı almışdı ki orada manevr eləyə bilsinlər yəni manevr eləyib gəlbəyin ən azından təyyarəsi yox yüksək sürətlə uçarkən bəli amma belə də O məsələdə İsrail deyə bilər. Çünki İsrail haradasa bizim yarımızdan da aşağıdır. Onlar o vaxt Türkiyədən icazə alıb, Türkiyə səmasında məşq edir. Amma bu bizim bütün təyyarələrə aid deyil. Yəni, yüksək sürətlə hərəkətləndə sərhəddən keçməyə sərhəddə, çünki müəyyən qədər yaxınlaşmağa sən icazə almalsan, xəbərdar etməlisən. O məsələdə bəli var. Hə, yəni dolayısıyla deyirəm ki, Ermənistan ərazisi bizdən 3 dəfə kiçikdir. Yəni orada hansı təyyarəni, yəni ABŞ əgər hərbi təyyarə belə deyək də, hərbi hava bazası çıxacaqsə, hansı təyyarəsini gətirəcək ki, oradan elə yerindən qalxmaqla ya İrana keçəcək, ya Azərbaycana, ya Türkiyəyə. Yəni bu biraz absurd məsələdir. Mən də belə düşünürəm. Tamam, buna İran da razı olmaz. Buna məhdudluq imkanlar yoxdur. Ancaq yəni logistika məsələsi ilə harasa onun üçün daşınması üçün eniş yəni hərbi yüklərin daşınması üçün istifadə oluna bilər. Bu heç yarayır. Daxil şəhərlər üçün, ölkələr üçün bu ola bilər. Amma başqa o hərbi baza üçün bu mümkün olan bir şey görünmür və heç Amerikanın ona ehtiyacı yoxdur. Həmçinin mənə belə gəlir ki, bu məsələlərdə çox seyirçi mövqeyətdən, hiləgər mövqeyətdən İran da bundan. Çünki biz gördüyümüz kimi bir belə neçə yerdə sən də danışmışsan, mən də qeyd eləmişəm. Sonuncu hansı ki, Fransa Müdafiə Naziri gələrkən həm onu dediyimiz MG200 o həmin o radiasiya qurğuları yox idi, elektron radiasiya qurğuları gətirildi və İranın hələ ki buna biz reaksiyasını görmədik və çox düzgün olaraq həmin gündə mən ARB-də bu barədə danışmışdım. Eyni gündə də bizim hörmətli ekspertimiz Şifəliyev bu barədə sənin efində danışmış ki, bu ola bilsin pərdə arxası razılaşma ilə olan bir məsələlər. O məsələlərdir ki, çünki İran, Hindistan, yeni gələndə Çin, yəni Çinin fərqi yoxdur, bütün marşrutla işləyir və Fransanın razılığı əsasında olan bir şeydir ki, yəni biz bunu bura verəcəyik, amma siz buna etiraz bildirin. Ancaq burada mən bir sualı vermək istərdim ki, sən bunu verirsən, sən bunda cəmsə 14 milyon Euro qiyməti var. Bu yalnız təsbiz etmədir. Bunun raketlərini vermişsən. Bu elə bir ki, sən silah versən, patronunu vermişsən. Hələ halda gələcək göstərək ki, o nə üçün verilir. Çox güman ki, bu sadəcə olaraq bir görüntü xatirinədir. Həm də təbii ki, ən böyük silah istehsalçılarından olan Fransanın bu sahədə də özü üçün, öz firmaları üçün bir yer açır, özü üçün bir müştəri axtarır, pul qazanır. Bax, belədir. Tərlan bəy, siz həm hərbi ekspert olmaqla yanaşı, həm də pedagogsunuz. Yəni, dərs deyirsiniz, şagird tələbələrlə ünsiyyətdə olursunuz. Hətta məktəbə praktikası. Hərbi sahədən deyil, başqa sahədən. Yox, bilirəm ki, bəli. Yəni, rəsim sahəsindən deyil. Hətta yəni, praktikantlara görə şagirdlərlə də ünsiyyətdə ola bilirsiniz. Ən azından görə bilirsiniz məktəblərə praktikantlara aparırken. Və siz ümumiyyətlə cəmiyyətdə baş verən proseslərə, cəmiyyətdə olan negativ hallara həmişə fikrinizi deyən adamlardan olmuşsunuz. Mən ən azından sizi belə tanıyıram. Tərlan bəy, ümumiyyətlə biz cəmiyyətdə nə görürük? Cəmiyyətdə bir deqradasiyanın baş verdiyini görürük. Yəni biz nə qədər hərbdən danışaq, siyasətdən danışaq, elə dedim bu mövzu bir sualda bundan verək. Bir deqradasiyanın olduğunu görürük. Və cəmiyyət bir-birini sanki parçalamağa, yeməyə hazırmış kimi vəziyyətdir. Cəmiyyətdə çox ciddi aqresiya var. Yəni, biz bunu hər yerdə görürük. Metroda, marşrutda, hər bir yerdə biz bunları görürük. Efirlərə baxanda yalnız bir-iki kanalda xəbər siyasəti var. O da daha çox xarici xəbərlərin üzərində qurulub. Yəni, bunu da şahid oluruq. Daxili məsələlərə gələndə o qədər çirkab və çirkinliklər var ki, yəni insanlar bunu hər dəfə tənqid edirlər, hər dəfə bunun üzərinə gəlirlər, amma bir şeylər olmur. Ümumiyyətlə, bu dəfə elə cəmiyyətlə bağlı fikrinizi almaq istəyirəm.
Onu sen onun ilə öz sualında öz cavabı da verdin və bu bizi çox həddən ziyadə narahat edən bir məsələ deyil. Və mən sənin o yazında bildirdiyin fikirlə çox razıyam ki, hər bir şeyin cavabdehi mövcud iqtidar hakimiyyət olduğu kimi düşünürəm ki, bunun da cavabdehi birinci növbədə iqtidar olmalı. Heç də biz o televiziyaları açmırıq. Aydın məsələdə televiziyaları kimdən açır, kimə aiddir və orada o cür proqramları baxmayaraq ki, respublikadan çox tanınmış ziyalıları daima tənqid edir, ictimai tənqid, onlar bir də bağlanmır. Həmin orada o tərbiyyəsizlik yaparan aparıcıların heç biri də oradan uzaqlaşdırılmır. Deməli, bu hansısa bir xəttdir, davam edin. Digər fikirdə mən sənə bircə misalı gətirim də. Bayaq dedin ki, o işlədiyim yerdən mənim çox böyük olmayanda bir 400 manat maaşım var, 420 manat. Onu almaq üçün mən bankomata yaxınlaşıram pulumu almağa, bildirir ki, pul yoxdur. Yəni istədim pulumu, pul yoxdur, aşağı məbləğ deyim, mən də yazıram 100 manat. O da yoxdur, aşağı məbləğ, yazıram 50 manat. 50 manatı yazıram, basıram, çıxmır. Ondan sonra özümü göndərib çıxıb getmək istəyəndə arxadan sağ olsun bir qız deyir ki, dayı sizin pulunuz çıxdı. 50 manat çıxır, mən alıb qoyuram, təbii ki, uzaqlaşıb gedirəm. Sonra gedib başqa bankomatdan, düzdür, sənə uzunçuluq olmasın, pulumu alıram, hamısını görürəm, 50 manat oradan çıxmayıblar. Və müraciət edirəm bankın şöbəsinə ki, xanım, bu nə olan şeydir? Deyir ki, siz onu avans alırsınız. Deyirəm, avansı görmüş o vaxt alırlar ki, şotunda pul olmasın hesabında. Mən pulum olur, öz pulumu alıram. Siz bunu mənə niyə avans kimi sırıyırsınız? İndi mən sizə nə qədər qaytarmam? Deyir, 53 manat. Bax, budur. Bax, bu soyğunçuluq budur. Kapital bankın soyğunçuluğu, o birisilərdə görməmişəm. Bax, bundan yaranır hər şey. Siz cəmiyyətə nə münasibət göstərirsinizsə, cəmiyyət üzvlərdə bir-birinə eyni münasibət göstərir. 8-ci kilometr qəsəbəsindən gəlirəm, orada tələbələrimi yoxlayıb gəlirəm. Metroda minirəm, istəyirəm ki, boş yerdə oturam. 3 dənə gənc soxulur məndən qabağa, oturur yerdə. Yanımda xanım var, o da ayaq üstə yaşlı xanım. Biz düz axıra kimi ayaq üstə gəlir. Əlində qadın uşaqla minir, oturub gənc uşaqla. Axı üzümü çevirib deyirəm ki, orada olan yazıya baxın, işarəyə baxın, o qadınlar üçündür. Əlillər üçündür, qocalar üçündür, durur nə qədər. Yoxdur. Güya belə deyirlər ki, bunlar xaricə getdilər, gördülər, gəldilər. Ona görə xeyr elə deyil. Bizim çox gözəl milli adətimiz, ənənələrimiz var. Onlar yaşanmalıdır. Onlara qarşı səlib müharibəsi elan olunur. Onlar sıradan böyük kiçikli çıxarılmalıdır. Qadın yanında söyüş söyülmür de, o söyülməlidir. Atıya, anıya, yaşlılara olan hörmət. Bunlar hamısı sıradan çıxarılmalıdır ki, tamamilə bax bu dedik. Yaxşı, xaricdə bunlar varsa da, onun müsbət tərəfləri də var və insanlar üçün elə bir ideal şərait yaranıb ki, orada digər problemlər yoxdur. Ona görə də o bir-birini kompensasiya eləyə bilir. Onun gedib avtobusa qalxanda, metroda, onun ayaqda durmağına ehtiyac yoxdur, onda 2 həyat qədər yer var. Mən məsəl üçün deyirəm. Amma siz burada elə bir şey eləyibsiniz ki, və üstəlik də bütün bunlar çıxdım, problem getdim, hara gedirsən sənin üçün problemlər belə silsiləsi yaranır. Buna görə də mən düşünürəm ki, sənin o yazını oxusunlar, bundan cavab almaq istəyənlər və bizim də fikrimiz odur ki, mütləq şəkildə bu yöndə də işlər aparılmalıdır. Mütləq şəkildə birinci növbədə insanların xoşbəxtliyinə nail olunmalıdır. İnsanın cibində pul olmasa, insanın işi olmasa, insanın evdə ailəsinin problemi olmasa, o xoş münasibət bəsləyəcək hamıya qarşı. İndi azdan çoxdan Sovet dövrünü yaşamışıq, müstəqilliyin ilk illərini yaşamışıq, azdan çoxdan xaricdə, yaxında, uzaqda da olmuşuq. Hansı ölkədə, hansı dövrdə insanlar ehtiyac içində yaşamırlarsa, normal yaşayış səviyyəsi varsa, o dediyim məsələlər ortadan çıxır. Yoxsa istər maşın sürəndə, istər piyada gedəndə hamı bir-birinin parçalamağa hazırdır, bir aqressiya yığışmalıdır. Və digər tərəfdən də, həmin bayaqdan müzakirə edildiyim məsələ, Fransa gəldi, obrisi gəldi. Mən bunu xatırlam o Sovet dövründəki kimi. Hələ gecə gündə Sovet televiziyaları dedi ki, Amerika üstümüz azı abir oturub öz xarabasında. Öz üçün də gülsənin nə işi var? İndi buradadır. Burada mən müharibə eləmək istəmirəm. Mənim gəlib ki, müharibə eləyəcəm mənim. Nə olsun Fransa onu deyir? Fransa çox şeydir. Bu günlər sən inanarsan ki, Səxavət bəy, Ukraynaya yardım eləyənlər sırasında Fransa neçənci yerdədir? 15-ci yerdə. Çexiyadan da arxadadır. Polşadan da arxadadır. Bu nə boyda ölkədir ki, bizə neyinəcək oradan bura? Deyir də, eləyir də, qızıqlandırır da. İşləmək lazımdır. Mən belə gəlir ki, bax, görüşmüşəm, ondan sonra yaxın dostlarım da həlak olub, qohumlarım da. Amma bugün biz artıq bu qarşı durmadan bitirib, biz bütün qonşular, o cümlə Ermənistan da əməkdaşlığa başlayıb işləməliyik. Biz sülhü çoxdan haqq etmişik. Aydındır. Bəzi yenə də başlayacaqlar, böyürdən bu nədir? Elə də ömür boyu müharibə aparmaq olmaz. Mən özüm müharibə eləyim, evladım müharibə edir, nəvəm də müharibə eləməlidir. Bəs bu yazıqlar, bu insanlar nə vaxt xoşbəxt yaşamalıdır? Yox, deyir, mənim tərəfi olsun. Bir-birimizi sabir demişkən nə qədər qırmalı?
Burada yine deyirəm, mən çox hoşum gəldi Erdoğan'ın o fikrindən, o yanaşmasından. Çünki o gedən qlobal məsələləri çox yaxşı görür. Arxada bu məsələnin arxasında tək Fransa deyil, Amerika da var. Necə görür o burada öz məqsədlərini həyata keçirməkdən ötəri, elə bu Türkiyəni vurmaqdan ötəri, o insanların bir-biriyle calaşması, ölkələrin bir-biriyle çuğlaşmasından, ondan ona əksinə getməkdən ötəri, bax bu məsələləri atırlar, ən yaxşı da alışan yer haradır? Cənubi Qafqaz, Ermənistan, Azərbaycan, köhnə düşmənlər də bunları niyə qoyar? Mən demirəm, onlarla gedə təzdən qardır. Amma sülh eləmək lazımdır. Onlar ki, öz işlerinde biz öşterimiz. Muharibə eləsək, nə orada Fransız qırılan deyil, nə Rus qırılan deyil, nə Amerikalı. Yenə də erməni qırılacaq Azərbaycanlı. Bu bizə lazım, lazım deyil təbii. Və mən düşünürəm ki, yenə də ağıl, məntiq qalib gələcək və baxmayaraq ki, bütün o ekspertlərin səhərdən axşamacan dinləyirsən, özə tanınmışlar belə, yox, Ermənistan, Azərbaycan arasında müharibə qaçılmazdı və əksəriyyətin də fikri belədir ki, Ermənistanı məcbur olub Azərbaycan üzərinə hücum göndərəcəklər. Və təbii ki, Azərbaycan da bunların cavabını verəcək. Ermənistanı uzaq vuran raketlərlə təmin edəcək ki, Azərbaycanın o strukturlarını, təbii ki, Ermənistanda bir dənə atom elektrik stansiyası, onu da yormaq olmaz, bütün bu region hamısı məhv olar. Bizim odakları vurmaqdan ötəri nədir bütün o obyektlərimizi, onlar raketlə təmin edəcəklər. Belə fikirlər söyləndirilir və bu hazırlıq yapılır və indidən belə bir görüntü yaradılır ki, Azərbaycan Ermənistan üzərinə hücum eləyəcək. Onu eləyəndə də təbii ki, yenidən bunu bizim üstümüzə yuğlayıb qoysunlar ki, yazıq bədbəxt Ermənistana yardım etsinlər. Buna yol vermək olmaz. İctimaiyyət olaraq biz bunu mütləq şəkildə mətbuatımız olaraq, camiyamız olaraq bu şəkildə insanlara çatdırmalıyıq və müharibənin baş verməməsi üçün əlimizdən gələn hər bir şey eləməlidir. Təşəkkür edirəm Tərlan bəy, çox maraqlı söhbət üçün minnətdaram. Həqiqətən də elə bütün sahələrdən danışa bildik. Cəmiyyətdən tutmuş, xaricdən və daxildən və regionun problemlərindən danışdıq. Bir daha minnətdaram, çox sağ olun, var olun. Siz də sağ olun.